Hamiləlik üçün zehni proqramlaşdırma. Mən hamiləyəm və içimdə yeni bir həyatın necə yarandığını və inkişaf etdiyini hiss edirəm. Mənim körpəm sevgi və rifah içində yaranır. Mənim bədənim hamilə qalmağa, sağlam uşaqlar dünyaya gətirməyə tam hazırdır. Mən sağlam və güclü bədənə sahib olan bir qadınam. Mən enerjiliyəm. Özümü güclü və canlı hiss edirəm. Hamiləliyim gözəl və rahat şəkildə davam edir. Tibbi göstəricilərim və analizlərimin nəticələri normaldır. Mən özümə və həyat yoldaşıma güvənirəm. Özümü sakit və balanslı hiss edirəm. Mən hamiləliyimin hər anından həzz alıram. Mən hamilə vəziyyətimlə özümü ilahi gözəllik içində hiss edirəm və bədənimdə baş verən hər bir dəyişiklikləri sevgi və minnətdarlıqla qəbul edirəm. Mən sevgi və işıq saçan bir qadınam. Bu sevgini ətrafımdakı insanlarla paylaşıram. Ətrafımdakı insanlar məni qoruyur, mənə qayğı göstərir və məni sevirlər. Mən özümü qorunan və güvəndə hiss edirəm. Mən özümə, körpəmə və yaşadığım həyata olan sevgini hiss edirəm. Mənim bətnim körpəm üçün isti, rahat və etibarlı bir yuvadır. Körpəm mənim sevgimi hiss edir və mənə güvənir. Bətnimdə xoşbəxt və sağlam bir körpə böyüyür. Mənim körpəm sağlam və güclü doğulur. Mən körpəmin bu həyata gəlməsinə tam hazıram. Doğuş ən doğru zamanda başlayır. Doğuş prosesim asan və yüngül keçir. Mən öz gücümdən əminəm. Sakitəm. Mən bu həyatda qadın və ana kimi ilahi və müqəddəs rolumu yerinə yetirirəm. Mən anayam. Mən körpəm üçün dünyanın ən xoşbəxt və ən gözəl anasıyam.